Məyər onlar Qur'an barəsində düşünmürlərmi? Əgər o Allahdan başqası tərəfindən olsaydı, əlbəttə onda çoxlu ziddiyyət tapardılar. Okay, look. When Jesus died on the cross, right? Yes, he did. Now, when he died, who was running the show? Well, God has always been running the show since the beginning. It's always been God running the show. But a bunch of Jews killed God on the cross, according to you. A bunch of Jews? I don't. Well, that's okay. So basically, Richard, a bunch of Jews are stronger than your God. I don't agree with that. That is not nowhere in the Bible does it say that. Well, you guys, you know, Christians like to preach how Jesus was hung and brutally murdered and tortured on a cross by a bunch of big-nosed Jews. He died for your sins. He died for my sins. Yes, he did. Did he die for those Jews' sins that killed him? Yes, he did. So those Jews that killed him essentially are going to heaven. Those Jews are, yes. Oh, so everybody's going to heaven? No, they're not. But I thought Jesus died for my sins. He did, yes, he did. But if you live your life according to his teachings, you will also go to heaven. But does Jesus love everybody? No, he doesn't. He doesn't? No. Wow, that's actually pretty. الشيخ مصطفى السيد مصطفى من إيران مرحبا بك سيد سلمكم الله إن شاء الله يا سيد يعني ماذا استفادت الأمة من غيبة الإمام المهدي 1200 عام؟ تفضل أعد ماذا استفادت الأمة من غيبة الإمام المهدي 1200 عام؟ استفادة طب ما هي مهمة الإمام المهدي في عصر الغيبة؟ الآن أنا معذور في الجواب. أها الله المستعان. طيب ما هي الناس ترجع إلى من في عصر الغيبة؟ إلى العلماء. إذن أنت تنقض بهذا استدلالكم بحديث كتاب الله وعترتي لأن إذا رجعنا إلى العلماء إذن أين العترة؟ فلا يصلح التمسك بالعترة لأننا الآن لا يوجد عترة فنرجع إلى العلماء. نعم. نسأل الله بما أنك تائه هكذا نسأل الله أن يهديك إلى مذهب أهل السنة كل أمين إن شاء الله إن شاء الله محترم izleyici bu video çarxları göstərməkdə bizim əsas məqsədimiz video çarxın əvvəlində keçən ayənin haqq olmasına yəqinliyimizi bir daha artırmaqdır. Ayədə deyildiyi kimi Allah tərəfindən olmayan bir dində ixtilafların, ziddiyyətlərin olması labüddür. Bizim burada insanlara bu ziddiyyətləri göstərməkdə məqsədimiz heç kimə inancına görə xor baxmaq deyil, əksinə xalqımızın övladlarını həqiqi İslam dininə çağırmaqdır. O din ki, onun iki əsası vardır. Birincisi Qur'an-ı Kerim, ikincisi isə Allahın son elçisi Muhammeddən Allahın salavatı və sələmi onun üzərinə olsun gələn və gəlib çatma kanallarının doğruluğu elmi yolla ispatlanmış təmiz, pak sünnədir. Birinci videoda İsa Peyğəmbəri Rəbb elan etmiş keşiş adi suallar qarşısında çıxılmaz vəziyyətdə qaldığı kimi ikinci videoda məlum məzhəbin alimi özlərinə görə İmanın ən mühüm dayağı olan imamət, daha dəqiq desək 12-ci, qeybə çəkildiyi iddia edilən Mehdi barəsində verilmiş suallar qarşısında aciz qalır. Qeyd edək ki, xristianlar İsa'nın insanların günahına görə Rəbb olmasına baxmayaraq özünün öldürülməsinə icazə vermiş və bundan sonra üçlük olan
ilahın üçüncüsünə çevrilmişdir. Məlum məzhəbə görə isə 12-ci imam uşaq yaşlarında qeybə çəkilmiş, daha sonra qeybdən etibar etdiyi insanlar, alimlər vasitəsilə ümməti idarə etməkdədir. Onlara görə Allahın elçisi Muhammed sallallahu aleyhi ve sellem öldükdən sonra sahabələri dini, o cümlədən Qur'anı dəyişdirmiş və haqqı gizlətmişdirlər. Və haqq insanlara ancaq və ancaq 12 imam vasitəsilə çatmaqdadır. Lakin 12-ci imam kiçik yaşlarından indiyə qədər təqribən 1200 il müddəti boyunca qeybdə olmaqdadır. Bu iki etiqadda ən böyük ziddiyyət məxluqu, insan övladını ancaq Allaha layiq sifətlərlə vəsf etmək, onların duaları eşidib ona cavab vermə qüdrətinə və salahiyyətlərinin olmasına iman gətirməkdir. Halbuki bu, Qurana zidd olması ilə yanaşı, doğru düzgün çalışan ağla da ziddir. Hər şeyi tək yaradan, hər şeyi tək idarə edən Allah Quranda və ondan öncəki kitablarda özünün heç bir şərikinin, qəyyumunun, vəkilinin olmadığını bildirən, hər şeyi eşitdiyini, dualarda tək çağırılacağını və dualara tək cavab verəcəyini bildirən Allah özünə niyə aciz məxluqdan köməkçi və şərik seçməlidir? Hər şeyin mülki əlində olanı tərk edib, məxluqu çağırmaqdan böyük hansı ziddiyyət ola bilər? İsanın köməyə çağırıldığı kimi, bugün müsəlmanların bəziləri imamları Mehdini köməyə çağırır, onlardan kömək diləyir. Təsəvvür edin ki, çağırdıqlarını eyni zamanda bir-birinə düşmən olan müxtəlif dəstələr də köməyə çağırırlar. Məsələn, Cənubi Azərbaycanda azərbaycanlıları edam edən, təqib edən molla rejimidə qırılan soydaşlarımız da Mehdini köməyə çağırırlar. Bu zaman digər bir ziddiyyət yaranır. Mehdi və ya digər imam. Bu, bir-birinə zidd olan iki duanı olduğu formada Allaha çatdıracaq, yoxsa onlardan hansının düzgün olmasına özü qərar verəcəkdir? Yox, əgər olduğu kimi çatdıracaqsa, Allah da eyni zamanda hər şey eşidirsə, onda imamın vəzifəsi nə olacaqdır? Ona nə ehtiyac vardır? Yox, əgər araşdıraraq onlardan daha düzgününü Allaha çatdıracaqsa, milyonlarla bu cür dualara onun vaxtı çatacaqmı? Vaxtı çatacaqsa, sağlığında peyğəmbərlərin belə edə bilmədiyi bir işi görmüş olacaq və artıq eyni zamanda hər şeyi eşidib bilmə, hökm vermə məsələlərində Allaha şərik olacaqdır. Bütün bunlar hələ bir imamla olan ziddiyyətlərdir. İnsanların bir qisminin bir imamı, məsəl üçün, azərbaycanlıların İmam Rızanı, digərlərinin İmam Hüseyni, üçüncü qismin isə Mehdini köməyə çağırdığı zaman və onların dualarının bir-birinə zidd olduğu zaman onlar bu dualardakı ixtilafları necə həll edəcəklər? Onlar bu ziddiyyətli duaları birbaşa mı çatdıracaqlar, yoxsa öz aralarında görüşüb bu məsələni həll edəcəklər və ən adil olan duanı Allaha çatdıracaqlar? Yoxsa bunlardan daha üstün olanı digərini üstələyəcək və bir qrupun duası haqqa zidd olsa belə onu imamın üstünlüyünə görə birinci olaraq Allaha çatdıracaqdır? Beləliklə, imamların sayı artdıqca, dua edənlərin sayı artdıqca, duaların müxtəlifliyi artdıqca bu məsələ daha da qəlizləşir, bu ziddiyyət daha da kəskin olur. Haşa, bütün bunlar cəfəngiyyət və ziddiyyətdir. Qurana və doğru düzgün çalışan ağla ziddir. Ey mənim zindan yoldaşlarım,
Ayrı-ayrı tanrılar yaxşıdır, yoxsa tək olan, hər şeyə qalib gələn Allah? Allah. Hər şey eşitmək, görmək, bilmək, hər şeyin hökmünü ən adil formada vermək ancaq Allaha xas bir şeydir. Dediyimiz bu ziddiyyətdə xristianların etiqadı ilə məlum etiqad arasında fərq nədədir? Əgər fərq yoxdursa, axırıncı kitabın göndərilməsinin mənası nə idi? Xristianlar Allaha iki şərik, bunlar isə Allaha 12 şərik qoşdular. Bundan başqa iddia edilən imamın, yəni Mehdinin sosial, iqtisadi və ictimai vəzifələri nədir? Bu həqiqətən də düşündürücü bir sualdır. Bu 12-ci imam nəyi gözləyir? Niyə qeybdə oturaraq zülmə biganə qalır? Elə uzağa getməyək. İrandakı molla rejiminin zülmlərinə niyə müdaxilə etmir? Niyə molla rejiminin müsəlman bir ölkəyə təcavüz etmiş, müsəlmanları soyqırımı etmiş bir xalqın rəhbərini öz ölkəsinə çağıran, onunla qucaqlaşıb birgə bəyanatlar verən, onlara öz fikirlərini İrandakı erməni toplumuna sərbəst formada çatdırmağa icazə verən molla rejiminə qarşı bir tədbir görmür. Ən azı onlara heç bir nəsihət də etmir. Bu suallar həqiqətən də insanları düşündürür. Nəyə görə İranda sayı 100 mindən artıq olmayan ermənilərə öz dillərində məktəb qurmaq, öz ticarətlərini qurmağa göz yuman, lakin azərbaycanlılara, orada yaşayan türklərə türk dilində yazmağa, oxumağa, məktəb açmağa icazə verməyən, oradakı müsəlmanları, türkləri təzyiq altında saxlayan molla rejiminə bir qulaq vurması vermir. Ümməti xilas etməyi qoyaq kənara. Onu gecə-gündüz gözləyən şiələrə niyə yardım etmir? Elə video çaxda da onun vəzifəsinin nə olması soruşuldu və gördüyünüz kimi cavab gəlmədi. Bundan əlavə bu məlum məzhəbin ən məşhur hədis kitablarına baxsaq, son imamın 1200 il bundan əvvəl heç zaman hamilə qalmayan bir anadan bir gecə içərisində doğulduğunu, hamiləliyinin bilinməməsinin səbəbinin isə onun məlum formada yox, qadının budundan çıxması kimi cəfəngiyyatları görmək olar. Üstəlik, imamın məsum olduğunu iddia edən bu məzhəb, imamlara müraciət edənlərin adi müctehidlər olduğunu söyləsələr də, bu xəbəri çatdıranların məsum olmadığı halda, doğru dürüst hədis elminə əsaslanmayaraq, bu xəbərlərin necə doğru olacağına heç bir açıqlama gətirmirlər. Maraqlı xəbərlərdən biri də, bu imamdan əvvəl onlarla insanın 12-ci imam olmasını iddia etməsi tarixlə sabit olmuşdur. 12-ci imam isə qeybdə oturaraq onları müşahidə etmişdir. Üstəlik bu xəbərlərə görə imam zuhur etdikdə ilk fəaliyyəti Məkkə, Mədinə və digər müsəlman diyarlarına hücumlardan ibarət olacaqdır. Biz bu cür ziddiyyətləri saysaq, video çarxımız saatlarla uzana bilər. Məqsədimiz isə bu məzhəbi araşdırmadan təqlidlə götürən soydaşlarımızın bu məsələləri ziddiyyətsizliyinə əmin olduqları Qurana qaytarmalarını və bu barədə təfəkkür etmələrini istəməyimizdir. Quran və sünnəyə görə isə İsa peyğəmbərin qeybə çəkilməsində yeganə məqsəd onu öldürmək istəyənlərin əlindən xilas olunması və son zamanda yenidən qayıdaraq, xaçları sındıraraq, İslamı izləyərək onu Allaha şərik qoşanların yanlışlıq içərisində olmalarını və İslamın yeganə haqq din olmasını bildirməkdir. Quranda və sünnədə bu barədə doğru, düzgün xəbərlər mövcuddur. İsa Allahın peyğəmbəri və qulu olmuşdur və Rəbb deyildir. Mehdiyə gəlincə, o, heç bir möcüzəvi xüsusiyyətə malik olmayan müsəlman rəhbərlərdən biri olacaqdır. Yeganə xüsusiyyəti onun Muhammed sallallahu aleyhi ve sellemin
nəslindən olmasıdır. Onun barədə xəbərlərin yeganə xüsusiyyəti Dəccəl zuhur edərkən insanların onu tanıyaraq doğru cəbhədə yer almaları və müsəlman rəhbərin arxasında Dəccələ qarşı səf almalarını təmin etməkdir. Onun barədə xəbərlər də çox deyildir. Gələn video çarxların birində Dəccəl, Mehdi və İsa əleyhissalam barəsində geniş danışılacaqdır.